Şimal-Şərq İnkişaf layihəsi çərçivəsində yaradılan Rəhəmli Sudan istifadə edənlər birliyinə 6595 hektar suvarılan ərazini əhatə edən 11 kənd daxil idi. Birliyin 1800 nəfər su istifadəçisi var. Kəsərfatçıların suvarma suyu ilə təchizatında əsas mənbə Samur Abşeron su kanalıdır. Ərazidən keçən Xan kanalı isə suyu az olduğundan suvarmaya qismən yararlıdır. Birliyin ərazisində 100 kilometr torpaq 35 kilometr uzunluğunda isə beton arx var. Onlardan 10 kilometrə yaxını lildən artıq təmizlənib. Digər arxların təmizlənməsi prosesi isə davam etdirilir. Bir ət skavator mitomadı olaraq ayrılı bizim əraziyə bütün işləri görür sonra ax ah çəkən kanal kapator axla e, traktorlarda var ki onlar da günə 5 km, 10 km ax ah, çəkirlər ki deməli Arxır e, lildən təmizləyirlər. Biz o, o ağları təmizləyirik. Onlar tə, uşaq su götürmək qabiliyyətinə malik olan ağları təmizləyirik. Ramiz Mürsəliyev bildirir ki, əvvəl sudan istifadə edənlər birliyi ilə suvarma üçün müraciət edənlər arasında müqavilə imzalanırdı. 2013-cü ildən isə müqavilələri icra hüquqları əvəz edib və birliyin üzvləri ilə müqavilə bağlanmır. Birliyin üzvü olmayan şəxslərə isə su icarə müqaviləsi əsasında verilir. Təsərrüfatını suvarmaq istəyən vətəndaş suyun hər 100 kubmetrinə görə 1 manat ödəməlidir. Bizim e, suvarma yerlərimiz var, 1-4 hektar əkin sahələridir. İndi bu il yoncadır ekmişük. Ya yəni, suvarılır vaxt-vaxtan suvarılır. Bəzi yerlər çatmır su. Onda bu il söz veriblər, yuxarı kanaldan su və ötürələcək bura köməkçi kanal kimi. Bura su veriləcək, amma çatmayan yerlərə də su veriləcək. Normal hər şey hamısı sulanacaq. Şabran rayonunda ümummilikdə 18 min hektar suvarılan ərazi var. Bu ərazilərin su təchizatına hətta keçirmək üçün rayon da 3 sudan istifadə edənlər birliyi fəaliyyət göstərir. Sərvər Abdullayev, Samır Abdurəhman suvarma sisteminin yenidən qurulması layihəsi çərçivəsində Şabranın hazırda suvarılan 20 min hektara yaxın torpaq sahəsini su ilə təmin etmək üçün Bəlvələçay taxta körpü su kanalına yeni su buraxıcı qurğuların yerləşdirilməsi nəzərdə tutulub. Sərvər Abdullayev, Aysə Rəzaxanlı, Yusuf Məmmədov, Şabran xüsusi olaraq aqronom üçün